Şamaxı Doppler meteoroloji radarının məlumatına əsasən saat 17 radələrində Respublikanın şərq ərazilərində yağmursuz hava şəraiti müşahidə edilir. Yağıntı sahələri qeydə alınmamışdır. Külək məlumatlarına əsasən Respublikanın şərq ərazilərində saat 17 radələrində mülayim cənub, cənub-qərb küləkləri hakimdir. Proqnostik radar təsvirlərinə əsasən, şərq ərazilərində növbəti 2 saat ərzində əhəmiyyətli dəyişiklik gözlənilmir. Əsasən, yağmursuz hava şəraiti müşahidə ediləcək.